Bu gün akşam hamı yatacak. Yok, akşam şeyden de biraz hamı biraz değişiklik, abu hava ola biraz. Seherde hamı hamı yatışacak. Fatih işçi yersen. Fatih işçi yedir. Tez. Bu deyersen Zeynep'in ayrılığını kabullarına haber ver. Paltanınız orada bahane edilir hala. Tez deyin. Baba bebeğim. Şav ol, şav ol. Bir dənə sən qaldı mən yola salmağa. Hə, Fidan? Aparıb mən aeroportdan bir dənə sən yola salasan. Hə, bir dənə vəfalı sən çıxdın. Hamı qaçdı getdi. Birini hə. Hər gəlişin bir gedişi var da. Həyatı da çəkin bir son dəfə. Gələn görüşlərə dək. Elvida. Qoy baba gəlsin, nənə gəlsin. Gedək. Nənə harada oturacaq? Nənə yəqin qabaqda oturar da. Burada otura. Hə. Sən burada. Hə, bir qoba. Bir şey var, axı burada. Sumkamla sən santam. Daha değil yok ağlamayacağım. Mənə bax dünən hörmürüsü mənə də apar. Pantolonu alacağım onun üstündən gəl. Gəl nəyə? Uçursan. Hə. Tək ağlamayasan sonra. Ağlamam. Qalacaq hamı burada. Harda? Hamı mama, ata, hamı qalacaq burada, sən gedəsən. Sən daha ağlamaram. Hə, ağlayın. Amma uçuruna o qorxaram, çox olmaram. Bir dəfə minmişdim, qorxmadım. Gözün yumanda heç dət olma. Sonra bizdə qalasan artı. Ömür boyu bizdə qalasan. Qalacaq. Qalarsan. Demək, bibini atadan da zoğuz deyilmiş. Sən deyirdin, nənə, babanın yanındasın. Axşam da mama ilə ata işdən çıxacaq, gələcək. Həmən gəl, hey, kursda qalacaq. Harada qalacaq? Kursda qalacaq. Kursda niyə? Orada da qalacaq. Mən həyəcanlandım, Afidi, həyəcanlandım. Şimdi. Başım sıkıcəlləndi. Bir dənə parkov gecələnə kimi. Gəldim, çıxdım maskaya. Daim indi qala salacaq evə. Bugün minəcəm ama
Akşam olacak. Avtobus. Səhər tezdən çatacağım evə. Niye? Çünkü Moskva böyük şəhərdir. Bir neçə saatlik da mümkün deyil. Evə gedib sonra evdən qayıtmaq. Sırazı dedim alaq. Saat neçə olur olsun ki səhər gedim evə çıxın. Ta səhərə gözləməyim. Hey, saat 3-2-nə çatsaydıq. Akşam 10'da evde olacaktım. Bitirmişim vağzalda. Akşam 10'un yarısıdır biletim. Makyaj edip çıkmıştım dedim. Akşama cümrüce yayılmıştı. Dedim səhəri şimdi yol gedicim. Cündə olacağım. Qapqara gözümün altı. Getdim bura. Yudum gözümü təmiz. Və zəncim ağardı. Bir neçə saatdan sonra mənim avtobusumun vaxtıdır. Yaşar Çorxan necə mənə aparmadı, o özüm istəmədim. Bir də məndən yana oradan bura gəl, bir də get. Dedim, avtobusa minib gələrəm. Varoncdan Moskvaya hər saat başı, hər saat başı avtobus var. Amma buradan ora yox uymuş elə. Bizdə elə bir şeyləşir ki, elə olacaq, amma elə olmadı. Biraz gec oldu, gec gecdi. Of, gəldim, çatdım. Nəhayət. Oy, bir saatte tez çatdı, saat 4'te çatdı. Sen seyredin biraz biraz. Bu əsas əri salonu. O çatıb da cırılıb. Bu yaş cəviz çox, bir çoğu gətirdim. Hələ başından da biraz orada götürdüm ki, çək azalsın. Dedim, ne olamayar. Bu kastı konfetler, o bakar İran'ın konfetleri. Hoşuma geldi orada. Ondan aldım biraz daha. Bu encir kurusu. Nerede şu? Suzuk. Aa. O Ordubat'tan almıştım, ben bazardan almıştım. Aa, bakar, bu en düzlük karışmış, hoşuma geldi. Evet. Ama... Bak yine üstü meşmeral için bir şeydi o baktım. Bir şeydi o yuva var. Evden bir tane kalp kısımdan kalktım. Enzir mürekkeşi. Privet. Ayağını almışam hediye. Pazarkasında giyinib. Nenesi hediyesi. Oturup sərir sərir. Hoş bacardı ayağım. İyi de istemiştim ki. Sen sen yeme. Bu da ne yiyemsiz çaya? Bu nerede çay? Geldim eve çıktım. Hava soyuq, yağış, boran. Soğuk ürək çıxacaq havadı. Böyle. Bunlar da uşaqlar hazırlayıb mənim için plastilindən. Ona Aysel, bu ürəyi Aysel hazırlayıb. Bir de kalçodur güya, üzüktür. Ancaq ses eləmək girir. Bu da ayan hazırlayıb səbət. Gül səbətidir, yəqin ki, gül buketidir. Nəsə belə bir şeydir. Belə, bizdən də bu qədər. Sağ olun. Səhərdən ev vlogları ilə davam edəcəm.